Bu müsabiqəyə ənənəvi olaraq keçirilir və bu il dəfə də burada iştirak edənlərin sayı 1200-ə yaxın yəni uşaq iştirak edibdir. Coğrafiya genişlənir, çox sayılı bizim məktəbində bu müsabiqəyə maraq göstərilər və müsabiqədə öz əsərlərini təqdim edirlər. Bizim müsiflər heyəti çox ciddi şəkildə bunların seçim prosesində iştirak edib. Onların arasında bizim tanınmış rəssamlarımız, profesionallar var, mütəxəssislər var. Və bu seçim prosesi kifayət qədər ciddi şəkildə aparılıbdır. Mən hesab edirəm ki, burada iştirak edən hər bir uşağa da, onun valideyninə də, onun müəllimlərinə də təbrik düşür. Onlar doğrudan da bu müsabiqəyə qatılmaqla ki, öz yaradıcılıq potensiallarını ortaya qoymağa çalışırlar. Burada kimin əsəri nümayiş olursa, mən ona öz təbriklərimi çatdırmaq istəyirəm. Bu uşaqları təbrik edirəm. İnanıram ki, onların arasında gələcəkdə yaxşı, böyük rəssamlar çıxacaq. Onlar qabaqda Rəssamlar Akademiyasına qəbul gözləyir. İnanıram ki, onlar qəbul ola biləcəklər. Və hər birinə xoşbəxtlik arzu edirəm, can sağlığı arzu etmək istəyirəm. Bu bizim bu uşaqlarımız belə vətənpərvər, əhval rüyədə böyüsünlər, vətənimizə, millətimizə layiqli evlatlar olsunlar. Burada mənə bu tədbirin təşkil olunmağında doğrudan da çox böyük zəhməti keçib Xətai Sənət Mərkəzi, onun rəhbəri Zahid müəllimin timsalında da hər kəsin minnətdarlığını bildirmək istəyirəm. Zahid müəllim, buyurun sizə də bir iki kəlmə söz verək, sonra diplomları təqdim edək. Əziz balaca dostlar, sizi salamlayıram. Çox sağ olun ki, bizə dəstək durmuşsunuz, bu sərgiyə əsər vermişsiniz. Doğma diyar uşaq rəsmi müsabiqəsi əslində bizlərin yox, sizlərin müsabiqəsidir. Hansı ki, gələcəkdə bu sizin ilk imtihanlarınızdandır və sizin həyata, vətənə məhəbbətinizdə, vətəni sevməyinizdə, müstəqil ölkədə yaşamağınızda böyük təməl olacağına inanırıq. Sağ olun ki, buradasınız. Bir də ki, sizdən xahiş edirəm ki, əsərlərin çoxunda düzdür. Biz çalışmışıq ki, özü işləyən uşaqların əsərlərini seçək. Yenə haradasa müəllim-əli dəymiş yerlər var. Xahiş edirik, daha az müəllimə qələmi verməyə, fırsatı verməyə. Bacardığınız qədər qoyun, göstərsin, siz seçin. Çünki zaman keçdikcə bu müsabiqə, bəlkə 1200 yox, 2000-ə çıxacaq, 3000-ə çıxacaq uşağı əhatə edəcək. Onda sizə yer olmayabilir. Xahiş edirik, gözünüzlərdə bunu daha yaxşı işləyin. Sağ olun, təşkil edin. Sağ olun. Xüsusiyyə bu, deməli, fərqləndirdiyi iki uşaq var bu müsabiqədə. Deməli, bunlar, belə deyim ki, nəzərdə tutulmadı. Biz müsabiqənin ümumi şərtləri daxilində buna baxdıq və bu uşaqların əl işlərini xüsusi dəyərləndirdik. Hesab edirəm ki, bu yəni, müsiflər heyəti də nə qədər obyektiv şəkildə bu məsələyə yanaşdığının sübutudur. Mən ilk öncə deyirəm, əgər onlar buradadırlarsa, buyurarlar. Deməli, burada diplomda yazılıb. Doğma Azərbaycan Dövlət Rəsmi Qələmiyyəsi tərəfindən tərtib olunur. Nərgiz Əliyeva. Nəzrin Əliyeva, pardon. Nəzrin. Rüstəm Ova Leyla burada qarşıq olacaq. Əgər iştirak eləmir, eyb yoxdur. Sabah bəlkə burada olacaq, onu da təqdim edərik. Və yaxud sonra valideynlərə yaxınlaşıb, Xətai Sənət Mərkəzində bu diplomu əldə edə bilərik. Rüstəm Ova Leyla, yoxdur. Tamam. Həm də sağ benzərinizdir. İndi də digər deməli, diplomları. Mən təşrif edirəm ki, bizim əməkdaşlardan biri oxusun. Bir də bağışlayın, bir də mənim mobil və birinci yerə düşün. Bəli, bəli. Deməli, burada bu müsabiqələrdə davamlı olaraq iştirak edən və ən çox fəallıq nümayiş etdirən bir neçə məktəb deməli, bizim tərəfimizdən dəyərləndirilir. Onlardan biri, damarın yeganə olan demək olar ki, Lənkəran şəhər uşaq rəssamlıq məktəbidir. Bu, mükafat fondu olaraq müsabiqədə ən çox əsərlə təmsil olunan tədris mərkəzi kimi təltif olunur. Xətai Sənət Mərkəzində də onların bu məktəbin şagirdlərinin kollektiv sərgisi təşkil olunacaq.
İkinci mükafat fondu olaraq sərgidən ən yaxşı əsərlərin müəllifi özünün 5 əsəri ilə kollektiv sərgiyə dəvət olunacaq və həmin gün burada plenər olacaq. O plenərdə uşaqlar özləri də rəsm əsərləri çəkəcəklər və onların nəsəyə gətirdiyi əsərlər burada bir daha sərgidə nümayiş olunacaq. Mən fürsətdən istifadə edib nəzirini də dəvət eləmək istəyirəm. Nəzirin də bu müsabiqəyə qoşula bilər. Əla. Həmidə xanım gəlsin. Gəlsin, bir oxusun. Oxusun, bizə tez-tez diplomları var. Ya sevinç gəlsin. Kimi çağırın? Diplomları ve diplomları. Let's go, biraz Abbas Ova Tunar. Diplomu alanlar gelebilir. Abbas Ova Tunar. Abbas Ova Tunar. Abbaslı Tusi. Abdullah ve Lale. Lale. Gel. Abbaslı Mehin. Dur ona gelin, yakına gelin. Kabalayın. Bizler yem yusuf, kazada.